İndidən Azərbaycan nə durumda olduğu, vəziyyəti nə durumda olduğu yəni bəllidir, göz önündədir. Mən 20 ildən işimə inanmıram, mən inanmıram 20 il yaşayaram. Azərbaycanda elə bir neft var ki, o neftin bir damcısı olsa belə zibilə getmir. Yəni, onun son damcısından da nəsə hazırlayırlar. Azərbaycanın inkişafı gözəldir. Əgər cəmaata da baxsa, çox gözəl olar. İndikindən daha yaxşı. Günü-gündən inkişaf gedir də yəni, hər tərəfdə. Hər bir tərəfdən təhsil inkişaf eləyir. Yəni, inkişaf elətdirə bilən özünü elətdirir təhsil baxımından. Başqa hər bir şey, yəni, şəraitdir. Yaşam şəraitimizdə inkişaf eləyir. Çox pis. Yəni, elə indikdən görünür də belə yaxşı deyil. Çox müasirləşib, çox gözəlləşib. Yəni. Hər şey müasirdir, yəni çox gözəldir, bəli, çox yaxşı olacaq. Yaxşı olmalıdır hər halda. Açıqlama düzgün siyasət yerilsə, torbaqlarımız azad olsa, o vaxt yaxşı olar. 20 ilindən sonra mənim fikrimcə Azərbaycan daha da çiçəklənəcək, iqtisadi cəhətdən inkişaf eləyəcək. Gənclərimiz o dövrdə tamam başqalaşacaq. İqtisadi cəhətdən göründüyü kimi Azərbaycan hər tərəfli inkişaf edir. Sonra problem yaşayaram, oldu, sağ ol. Azərbaycanı bu gedişdə yaxşı təsəvvür edirəm. Mən valla başqa bir söz deyə bilmərəm. Mən özümdən razıyam, xalqımla, dövlətimdən əsas razıyam və s. Başqa bir şey deyə bilmərəm. Dövlətim olmasaydı, prezidentim olmasaydı mən hal-hazırda yaşayamazdım. Yaxşı, inkişafı çox olacaq, yəqin ki. Yəni bu gördüyünüz binalar ki var, hündür mərtəbəli binalar daha çox olacaq. Daha fərqli avtomobillər görəcək. Yəni eyni həyat olacaq, sadəcə o daha da çox təkamül keçirəcək, daha da çox müasirləşəcək. Çox da böyük bir fərqli bir şey olmayacaq. Bugün biz çiçəklənən Azərbaycanın vətəndaşıyıq. Qısa bir müddət ərzində Azərbaycan çox sürətli inkişaf edir. Və bu baxımdan mən deyə bilərəm ki, 20 il bundan sonra Azərbaycan bundan da qat-qat inkişaf eləmiş, çiçəklənmiş bir ölkə olacaq və dünya ölkələri içərisində ən tanınmış olacaq. Şükür ki, bu əminamanlıq, bu sabitlik var və biz azad yaşayırıq. Azərbaycan valla, nə deyim, gün-gündən inkişaf eləyir, gözəlləşir. Yəni, düzdür, biraz işsizlik var, amma maliyyə gəlir kəşi düzələcək yavaş-yavaş. 25 il bundan qabaqca Azərbaycan, 15 il bundan qabaqca Azərbaycan, indi görürsən çox inkişaflar var. Hər şey müasirləşib, çox gözəl. Nəqliyyatı da gözəl, hər bir şey. Namı qaç, Allahın işidir, bilmək olmaz. Heç bilmək olmaz, bir ildən sonra necə oldu, ikidən sonra. Bilmək olmaz, hər şey ola bilər, dünyada görürük də.